Salam olsun izleyen herkese. Gəlin sırada qalan tapşırığımıza baxaq. Bu tapşırığımız məntiq şəklindədir. Deməli, birin kubu, yəni biri 3 dəfə öz-özünə vururuq. Birin kubu üstə gələk 1, bərabərdir 2-yə. 2-nin kubu, yəni 2-ni 3 dəfə öz-özünə vururuq. Eləyir 8, üstə gələk 1, bərabərdir 9-a. Deməli, 3-ün kubu üstə gəl 1, 4-ün kubu üstə gəl 1 və nəhayət 5-in kubu üstə gəl 1. 5-in kubu 5 vuraq 5, 25, 25 vuraq 5, 125, bu da 1 eləyir 126. Deməli, doğru cavabımız olur A variantı. Digər tapşırığımız 3 kilo alma və 4 kilo armud üçün 9 manat 10 qəpik verdilər. Deməli, yazıram alma. İstəyirəm ki, tam hissə modelinin həll eləyim. Bir də yazıram armud. İndi oxuyuram, deyir, almanın 1 kilogramı armudun 1 kilogramından 60 qəpik ucuz olarsa. Deməli, alma əgər bir hissədirsə, armud bir hissə plus 70-dir. Belə aralı yazmaqda məqsədim var. İndi deyir ki, 1 kilo, 3 kilo alma alıblar. Deməli, almanı 3 hissə götürəcəm. Bir hissənin qiymətini vuracam 3-ə, eləyəcək 3 hissə. Armud da deyir ki, 4 kilogram alıblar. Deməli, bunu da 4 hissə götürəcəm. Ona görə burada aralı götürmüşdüm. Düzdür, bu hissələr bir-birinə bərabər olmalıdır. Amma mən götürdüyümə görə beləcəyə alındı. Bu da 4 hissə. Üstə gələk 70. 70-i də 4-ə vurmalıyam. Vurdum 4-ə. Bu qədər alma və armuda veriblər. 9 manat 10 qəpik. Yəni 910 qəpik. Deməli, 910-dan çıxarıq artıq hissəni. 280-i qalır burada neçə? 0, 11-dən 8, 3, 6. Və 630 qəpiyi də böləcəyik hissələrin sayına 7-yə. 630 bölək 7, bərabərdir 90. 90 qəpik nəyin kilosudur? 1 kilo almanın kilosudur. Bizdən nəyi soruşur almanı? Deməli, doğru cavab olur A variantı. Deməli, bu tapşırıqdır. Çox maraqlı bir tapşırıqdır. Burada göstərir ki, A-A vurulsun B. Bu eləyir B-B. Sonra deyir, B-B-ni vururuq B-yə, eləyir C-C. Sonra deyir, C-C-ni vururuq B-yə, eləyir D-D. Sonda bizə deyir ki, C üstə gəl, D-ni tapın. İndi burada bir, bura diqqət vermək lazımdır ki, bu A neçəymiş ki, B-ni vura, həmin ədədə vuranda B-nin özü alınıb. Deməli, A 1 ola bilər. Onda yazırıq ki, A bərabərdir 1-ə. A 1-dirsə, biz B-ni istənilən ədəd götürə bilərik. Məsəl üçün, B-ni götürərik 2. Əgər B-ni 2 götürsəm, B bərabər 2 götürsəm, onda baxaq görək, C neçə olacaqdır. 22 vurulsun 2 bərabər 44 olacaq və C bərabər olacaq 4-ə. İndi C 4-dürsə, onda bu ifadəyə görə yaza bilərik ki, 44 vurulsun B də 2-yə axı, 2 eləyir 88. Deməli, C də, D də bərabər olur 8-ə. Bizdə nəyi soruşur? C ilə D-nin cəmi. Deməli, bu deyilir 14. Ancaq bu hallara fikirləşməyib, başqa halda fikirləşə bilərik. Məsəl üçün, B-ni 3 götürsək əgər, onda alınmayacaq, mən yoxlamışam. Tutaq ki, B-ni 3 götürdük. Onda bu olacaq 33 vurulsun 3, bərabər olacaq 99. Deməli, C neçə olacaq 9. 99-u da 3-ə vuranda artıq burada 3 rəqəmli ədəd yaranacaq. Bu olmayacaq. Deməli, bunun ancaq bu variantları mümkündür. A 1-dir. B 2-dir. Ona uyğun olaraq C bərabər 4 olur. C də 4 olanda D də olur 8. Bizdən də C ilə D-nin cəmin soruşur. Bu deyilir 12. Doğru cavabımız olur B variantı. İndi burada belə bir tapşırığımız da var. Deyir ki, Vüqar bir kitabı 45 dəqiqəyə oxuyur. Əgər o hər dəqiqədə bir səhifə çox oxusa, bu kitabı 30 dəqiqəyə oxuyar. Tutaq ki, Vüqar 45 dəqiqəyə oxuyursa, 1 dəqiqəyə oxuyur N səhifə. Onda bu kitabın səhifəsi
45 vurulsun n saydadır. İndi deyək ki, bir səhifə çox oxusa, yəni n plus bir səhifə oxusa dəqiqədə, bu zaman 30 dəqiqəyə oxuyub qutaracaq. Hər iki halda eyni kitabı oxuyur. Deməli, 45 vurulsun n bərabərdir. Bunu açıram. 30n plus 30. Bunu keçirirəm sol tərəfə qalır. 15n bərabər 30. Buradan alırıq n bərabər 30-u bölürük. 15-ə düşür 2. Deməli, Vüqar 1 dəqiqədə neçə səhifə oxuyur? 2 səhifə. Onda kitabın neçə səhifəsi var? 45 vurulsun 2, 90 səhifəsi. Cavabımız olur D variantı. Bu da çox maraqlı bir tapşırıqdır, deyir. 21 ardıcıl cüt ədədin cəmi 630-dur. Bu ədədlərin ortancısı neçədir? Mən belə bir sadə tapşırıq üzərində düşündüm. 2, 4, 6. Cəm neçədir? 12. Sayı neçədir? 3. Böldüm 3-ə, düşdü 4. Sonra 2, 4, 6, 8, 10 götürdüm. Cəm neçədir? 10, 8, 2 ilə 8, 10, 30. Və 30-u böldüm sayına, 5-ə, düşdü 6. Deməli, ortadakı ədəddir. Onda bu düşüncəyə görə yaza bilərik ki, 630 bölünsün 21, bu deyilir 3, 0, 30. Deməli, ortadakı ədəd, ortancı ədəd 30-dur. Cavab olur C. Bu tapşırıqda isə deyilir ki, şəkildəki figur bərabər kvadratlardan düzəlib. Bax, görürük özümüz. Və onun perimetri 48 santıdır. Figurun sahəsini tapın. Bax, əgər perimetri deyilsə, bu yalnız biz kənar xəttləri düşünürük. Bax, bu kənar xəttləri buradan başladıq. Bax, belə gəldik. Bax, bu kənar xəttləri. Yalnız kənar xəttlər. Kənar xəttləri saydım, oldu 24 dənə. Əgər perimetri 48-dirsə, bir xəttin uzun toplamışdıq 48 eləmişdi. Neçə dənə xətti toplamışdıq? 24-ü. Deməli, 48-i bölürük 24-ə, düşür 2. Deməli, bir kvadratın tərəfi 2-dir. Onda sahəsi neçə olur? 2 vurulsun. 2 bərabər 4 olur. Onda burada neçə kvadrat var? Mən saydım burada. 3-ü burada. 6, 9, bu da 11. 11 kvadrat var. Sahəsi 11 vurulsun. 4 bərabər 44 olur. Cavabımız olur C variantı. Burada isə deyir ki, 3 qardaşın hər birinin 10-dan az olmaq şərti ilə müxtəlif sayda markası var. Bütün markaların sayı 21-dir. Cəm 21-dir. Birinci qardaş, ikinci qardaş, bu da üçüncü qardaşın payı. Hər birinin 10-dan azdır. 10-dan azdırsa bu 9-dur. Digərinin ki 8-dir. Onda buna neçə qalır? 21-dən çıxırıq 9-dan 8-in cəmini, yəni 17-ni burada qalır 4. Deməli, ən az markası olan kiçik qardaşın ən azdır, deməli 4. Cavab deyil.